Benim canım ciğerim, Rühiye Hanım'ım, bilirim. Canım bir gün ilk gelişinde bizi ağlatmıştı. Özü de şekili sizde diyesem. Gözü yerim. Sabahımı yiyen her birinizi, tamşatçılarda, ekspertlerde. Çok sağ olun, teşekkür ederim. Ben buraya gelende, ben gözlerim katiyen görmürdüm. Bir dakika tutun. Buyurun. Hadi, danış. Dur danış. Yapın benim dur. Gözlerim görmüyordu, dumanlıydı. Danış. 2 hafta bundan evvel ben sağ gözümü Benjamin doktor çok sağ olsun ameliyat etti, ağrısız 5 dakika. İndi kulak alsın, bir dakika diyelim. Bir dakika özür isterim. İndi keçesiz dediniz, düzdü. İndi doktorumuz öz kararını desin. Doktor, biz size bu hanımı tefil vermiştik. Deyin görüm necə oldu, nə tər oldu ki bu xanım necə oldu? Bax bunu deyin. Yəqin ki gördü. Gözlər birdən gördü. Gözlər də var sizdə. Hər iki gözünün əməliyyat elədik. Hər iki gözünü eyni vaxtda əməliyyat eləmədik, mümkün olmadığı üçün. Aha. Onları 3-4 gün arayla biz əməliyyat eləyirik. Bəli, təbii. Və özü də bildiyi kimi 5 dəqiqəlik bir əməliyyat oldu. Katarakta əməliyyatı idi. Və sözsüz ki, həkim diantologiyasında belə bir şey var ki, lap düşməni də gəsim onu müalicə edəcəm. Amma bəzi xəstələr var ki, mənim daha da yüksək diqqətimdədir. Məsələn, Ruhiyyə xanım kimi görürsünüz ki, o məhdudiyyəti var, hərəkət məhdudiyyəti var, əlildir. Belə bir adam həm də kör olanda ümumiyyətlə yaşaya bilməz. Benjamin həkim onsuz da onun məhdudiyyəti var. Tamaşaçılarımız izləyir. Bəli, və ona görə biz o həm də ki imkansız idi Ruhiyyə xanım heç dərmanlarını ala bilmirdi. Bir onun dərmanlarını təşkil edir. Elə imkansız idi ki bizim yanımıza gəliblərdi. Ay doktor, yani. Biz yetimlər atasıyıq. Yetimlər anasıyıq. Biz onun, Allah sizə kömək olsun ki dəstək olursunuz bizə. Bəli, yanlarında gələn insanların da qalmağı yeri yoxdur. Xəstəxana ilə danışdıq, onları da təşkil edir ki qalsınlar xəstəxanada. Dərmanlarını təşkil edirik, yeməyini, hər bir şeyini təşkil edirik, hər bir cəhətdən təmin edirik, nəinki əməliyyat. Hətta bütün dərmanları, davası, dərmanı, hamısı doktor və Kəpəz Klinikasının boynunu oldu hamısı. Təşəkkür edirəm. Qalmağı da, yeməyi də, içməyi də, hamısı. Yəndirəm, o mənim xüsusi diqqətimdə idi, bu əmək məhdudiyyətinə görə xüsusi diqqətimdə idi. Əməliyyat 5 dəqiqə çəkdi, ağrısız, özü də deyəcək. Və ən yaxşı linzalardan, İsrail istehsal olan linzasından qoyduq gözün içərisinə. Aha. Yəni pulsuz deyil, biz ucuz bir şeylər etmədik. Hər şeyin ən bahalısından, ən qiymətlisindən etdik. Və sonuçda yəqin ki siz görməsini yoxlaya bilərsiniz. Heç nə görmürdü. İndi nə istəyirsiniz oxutdurun, baxın görür yoxsa. Bir dəqiqə oxuyum onu, qaynar xətti. 055-254-5104. Əla, alqışlayaq. Əziz doktorum, dünya şöhrətli göz həkimi, mən sizə o qədər inanıram, o qədər güvənirəm, mən yox, bura gələn xəstələr, artıq onlar 5 dəqiqənin içində gözlərinə nur gəlir və onlar yenidən həyatını